Azərbaycan Beynəlxalq Miqrasiya İcmalı Forumu çərçivəsində keçirilən dəyirmi masaya həmsədirlik edib. 17-20 May 2022-ci il tarixlərdə Birləşmiş Millətlər Təşkilatının New York'daki baş qərargahında təşkil edilən ilk Beynəlxalq Miqrasiya İcmalı Forumu çərçivəsində miqrasiya üzrə Qlobal Paktın 23 məqsədinə həsr olunan və ad çəkilən paktın icrası istiqamətində bütün səviyyələrdə əldə olunan təcrübəni nəzərdən keçirmək məqsədilə 4 interaktiv çoxtərəfli dəyirmi masa təşkil edilib. Hər masaya BMT Baş Assambleyasının Prezidenti tərəfindən müəyyənləşdirilmiş iki üzv dövlətin nümayəndələri tərəfindən həmsədirlik edilib. Habelə, hər dəyirmi masada interaktiv müzakirəyə rəhbərlik etmək üçün əsas panelistlər təyin olunub. Azərbaycan adı çəkilən forum çərçivəsində təşkil olunan 4 dəyirmi masaya həmsədirlik edən 8 ölkə sırasındadır. Forumun ikinci günündə keçirilən 4-cü dəyirmi masaya ölkəmiz adından Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovla yanaşı, Mərakeş Krallığının BMT yanında daimi nümayəndəsi Omar Hilal həmsədirlik edib. Qeyd olunan dəyirmi masa təhlükəsiz, nizamlı və qanuni miqrasiya üzrə Qlobal Paktın 1-ci statistik məlumatlar, 3-cü məlumat təminatı, 7-ci həssaslığın azaldılması, 17-ci ayrı-seçkiliyin aradan qaldırılması və 23-cü beynəlxalq əməkdaşlıq məqsədlərinə həsr olunub. Azərbaycan tərəfindən həmsədirlik edilən dəyirmi masanın təşkilinə BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı və BMT-nin İqtisadi və Sosial Məsələlər üzrə Departamenti dəstək göstərib. 4-cü dəyirmi masada əsas çıxışçı qismində BMT baş katibinin İqtisadi və Sosial Məsələlər üzrə Mavini Liu Zhenmin çıxış edib. Eyni zamanda qeyd olunan dəyirmi masada Bangladeş Xalq Respublikasının Xarici İşlər Naziri Şəhriyar Alem, Əhali Tədqiqatları Mərkəzinin direktoru xanım Marcela Seruti, Mərakeş Krallığının Milli Hüquq Mühafizə Agentliyinin prezidenti xanım Amina Boyaş, Qarışıq Miqrasiya Mərkəzinin Asiya Regional Meneceri Cənab Temba Luis, habelə Miqrasiyada Qadınlar Şəbəkəsinin təsisçisi xanım Katerin Toktoken və BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarının New York ofisinin rəhbəri Craig Makayba çıxış ediblər. Panelistlər dəyirmi masanın diqqət mərkəzində olan miqrasiya üzrə Qlobal Paktın məqsədləri barədə fikir mübadiləsi aparıb, habelə iştirakçıların suallarını cavablandırıblar. Dəyirmi masaların yekununda Beynəlxalq Miqrasiya Təşkilatının baş direktoru cənab Antonio Vitorino'nun rəhbərliyi ilə keçirilən siyasi dialog çərçivəsində 4-cü dəyirmi masanın xülasəsi Dövlət Miqrasiya Xidmətinin rəisi cənab Vüsal Hüseynov və Mərakeş Krallığının nümayəndəsi tərəfindən təqdim olunub. Forum öz işini BMT Baş Assambleyası Prezidentinin rəhbərliyi altında plenar sessiya ilə davam etdirəcək.